Bismillah və elhamdülillah və səlatu və salamü alə rasulillah amma ba'd. Demək qardaşlar, bu gün götürəcəyimiz dərs e, fıqh qaydalar silsiləsindən ikinci dərs olacaq. İndi bilmirəm birinci dərsi dinləmişisizsə yox. Dinləməyənlər inşallah dinləyər. E, sadəcə olaraq bu qaydalar o qaydalardır ki, e, çətin qaydalar deyil, asan qaydalardır və gündəlik istifadə olmaq, müsəlmanın test-test qarşılaşdığı ibadətlərlə əlaqəli olan qaydalardır. Və o qaydalardan birisi budur ki, la Lə tukbalu ləbadə illə bil-iqlas vəl-mutabaə. Yəni ibadət yalnız iqlasla edilən və sünnətə muvafiq olan ibadət qəbul olunmur. Bu qaydadır. Yalnız ixlasla edilən və sünnətə muvafiq olan ibadət qəbul olur. Deməli, bu qaydadan biz nəyi başa düşdük? Başa düşdük ki, hər bir ibadətin qəbul olunması üçün neçə şərt var? 2. Və bu 2 şərt müsəlmana aiddir. Amma ümummilikdə götürsək 3 şərtdir. Onlardan birincisi hansıdır? İslam. Ümumi insanlara nisbətdə ibadətin qəbul olması üçün 3 üç şərt var. Və birincisi İslamdır. Yəni Allah kafirdən əməlini, salih əməlini qəbul etmir. Qəbul etməsi üçün gərək İslamda olsun. Kim İslamdan başqa bir din axtarışına çıxsa, o ondan qəbul olunmayacaq və axirətdə xüsranı uğrayanlardandır. Lakin müsəlmana nisbətdə, ibadət əhlinə nisbətdə, ibadətə nisbətdə iki şərtdir. Onlardan birincisi al-ixlas İkincisi el-mutabaə. Yəni o əməlin Allah üçün edilməsi, bir də Peyğəmbər sallallahu əleyhi və səllamin sünnətinə muvafiq olması. Aydındır? Deməli bu iki şərtdən birinci hansı idi? İxlas. Çünki Allah azza və kəlla ictihlasız heç bir ibadəti qəbul etmir. Və Uca Allah buyurur ki: "Və mə umirū illə li-yəbuddullāha mukhliṣīna lähüd-dīn." Ayə. Allah onlara yalnız dində Xalis şəkildə Allah'a ibadət etmələrini əmr etmişdi. Və başqa ayədə Zumar surəsində Peyğəmbər sallallahu alayhi və sallama əmr edir ki: "Fa'budillaha mukhlisal-hudd". Dini Allah'a xas qılarak mukhlis şəkildə, ixtlasla Allah'a ibadət et. Çünki Allahın qolundan qəbul etdiyi ibadət budur. Və ixtlas nədir? Məsələn, bizim dildə biz deyəndə ki, xalis mal xalis sözü ihlas sözündəndir. Deyirsən ki, xalis süd, xalis yağ, məsələn. Bu nə demək idi? Yəni qıraqdan heç bir qatqı yoxdur. Tər təmizdir. Və Allah azza və cəllənin quldan qəbul etdiyi ibadət budur. O ibadət ki, ona qıraqdan heç bir qatqı yoxdur. Yalnız Allah üçündür. Ona görə alimlər ihlasın tərifində deyiblər ki, ihlas nədir? İhlas odur ki, insan əməl edir və heç kəsin nəzərinə nəzər qoymur. Çox dəhşətli sözdür. İnsan əməl edir və heç kəsin nəzərinə nəzər qoymur. Yəni insanların nəzəri baxışını maraqlandırmır. İxlas budur. Və başqa tərifdə deyilir ki, ixlas nədir? Buna oxşar tasfiyatul amal an mulahazatil məxluqin. Yəni insanın öz əməlini insanların nəzərindən təmizləməsi, gizlətməsi Və başqa deyimlə desə, ixracul xalq min muamaletur rab. Allahla olan rəftarda, Allahla olan ünsiyyətdə bütün məxluqatı aradan çıxarmağın. Allaha gedən yolu təmizləməyin. Bu ihlasdır. Və Allahın qullarından qəbul etdiyi ibadət budur. Və ümumiyyətlə ibadətlərdə buna diqqət edin. Niyyət iki növ olur. İbadətlərdə niyyət iki növ olur. 1-ci növ niyyət əməlin hasil olması üçün, əməlin, ibadətin baş tutması üçün olan niyyətdir. Yəni məsələn, insan namaz qılır, niyyəti nədir? Zöhr Və ya, niyyəti nədir? Zöhrün sünnəti. Niyyəti nədir? Zöhrün fərzi. Bu niyyətdir ya yox? Bu niyyətdir. Bu birinci növ niyyətdir. Qaydada qaydada qeyd olunan niyyət budur, bu deyil. Niyə? Çünki bunsuz ibadət ümumiyyətlə təsvir olunmur. Bunsuz ibadət ümumiyyətlə ibadət adlanmır. Elə bir ki, məsələn, bir adam Namaz qılır. Namaz qılır. Və zöhr namazıdır niyyət edib əsrə. Elə bilirik ki əsri qılır, namazdan sonra yadına düşüb ki sən demək qıldığı namaz əslində zöhr olmalı idi. Əsrə niyyət edib. Namaz batildir ya yox, batildir. Heç o ibadat sayılmır. Zahirən sayılsa da, çünki o zöhrü qılmalı idi. O niyyətlə qılmıyıb. Bu dəstəməzə də aiddir bütün amellərə. Bu niyyətin birinci növüdür. O qaydada qeyd edilən, yəni e, la tuqbalu l-ibadatu illa bil-ixlas wal-mutabəa, yəni ixlassız və sünnətə tabe olunmadan heç bir ibadət qəbul olunmaz. Orda ixlas niyyət bu deyil. Bu ayrıdır. Bu birinci növ niyyətdir. O niyyət ki, ibadət onunla hasil olur. Və əsl budur ki, insan əməl edəndə, ibadət edəndə hansı ibadəti edirsə niyyət onu olmalıdır. Əsl budur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "İnnamal a'malu binniyyat." Əməllər niyyətlərə görədir. Əməllər niyyətlərə görədir. Yəni zöhrün sünnətini qılırsansa, niyyət o olmalıdır. Fərzdirsə o olmalıdır. Lakin sual verilə bilər, niyyəti bu mənada bu növ birinci niyyəti, birinci növ niyyəti dəyişmək olur? dəyişmək olur. Yalnız necə? fərzdən sünnətə düşmək şərti ilə. Yəni yuxarıdan aşağı. Fərzdən fərzə, sünnədən sünnəyə olmaz. Aydındır? Amma fərzdən sünnəyə düşə bilərsən. Məsələn, iqama verdi. Hə? Üstün fərzini qılır. Namazın içində xatırladı ki, sünnəni qılmıyib. Niyyətini sünnəyə çevirə bilər ya yox? Çevirə bilər. Yəni fərzdən sünnəyə düşə bilər. Bu deməli ibadətdə əməldə olan birinci növ niyyətdir. Hansı idi? Əməlin baş tutması üçün olan niyyət. Bunsuz əməl ibadət ümumiyyətlə ibadət adlanmır. Və bir də ikinci növ niyyət hansıdır? Allaha təqarrub, yaxınlıq qəsdilə olan Niyyət hansı ki o da ixtlasdır. Bunlar ayrı-ayrıdır və qaydada qeyd edilən niyyət bə budur ki, ibadət bunsuz qəbul olunmur. Birinci növ niyyət ümumiyyətlə əməl o olmadan ümumiyyətlə əməl deyil. Amma ikinci növ niyyət onsuz əməl əməldir. İbadət ibadətdir. Lakin sual budur ki, qəbul olunur ya yox, bunun təfsilatı var. Aydın oldu necə? Məsələn, insan namaz qılar. Sən sual verirsən. Qıldığın namaz hansı namaz idi? Və ya sualı dəyişəy. Deyirsən ki, bu namazı nə niyyətlə qıldın? O deyir ki, zöhr niyyəti ilə. Bu hansı növün cavabı idi? 1. Bunsuz ibadət ibadət deyil ümumiyyətlə. Amma bir də sən bunu soruşmuşsan. Biri namaz qılar və sədaqə verir. Hər hansısa bir ibadət Deyirsən ki, bunu nəyin niyyətlə etdin? Nə qəsdlə etdin? O deyir ki, Allah'a yaxınlıq qəsdilə. Nəzərdə nəyi tutur? İkinci növ niyyət, yəni ixtılası. İndi sual budur ki, bəs bunsuz ibadət ibadə sayılır ya yox? Bunda təfsilat var. Və qaydada qeyd edilən də budur. Təfsilat nədir? Çünki baxın, birinci növ niyyətin əksi nədir? Kim deyə? Yo yo, əksi. Yox, ədalətli yo, olmaması. Əhsən, belə deyək. 1-ci növ 1-ci növ niyyətin əksi budur, niyyətsizlik. Və ya niyyətin yerində olmaması. Zöhrü qılmalsan, niyyət etməsən əsrə. Riya deyil bu. Amma 2-ci növ niyyətin əksi hansıdır? Riya, əhsən. İndi anlaşıldı. İndi sual budur ki, ibadətdə riya girsə O ibadəti batil edir ya yox? Cavab budur ki, bu iki səbəbə bölünür. Bu iki səbəb bölünür. Əgər o riya ibadətin əvvəlindən qoşulubsa, yəni ibadətin elə əvvəlindən riya ilə başlamısan, ibadət batildir. Cünki Allah buyurur ki, "Ey iman gətirənlər! Sadakalarınızı minnətlə və zələtlə batıldan etməyin. Kim ki, insanların riyası ilə malını xərcləyirsə..." Ey iman edənlər, öz mallarını insanlara göstəriş üçün, riya qəstili ilə xərcliyənlər kimi əziyyət verərək, minnət qoyaraq öz sədaqələrinizi puçətməyin. Deməli insan sədaqə ibadətdir ya yox? İbadətdir. Sədaqə ibadətdir. Və sən onu minnətlə edirsənsə, göstərişlə edirsənsə Yəni əvvəlindən bu ibadətə riya girdisə, ibadət batildir ya yox? Batildir, ayə də onu deyir. Uca Allah bürkü ya yuhallazina la tubdilu sadaqatukum bil man wal ath. Minnət qoymaqla, əziyyət vermə ilə öz sədaqələrinizi, ibadətlərinizi puçetmirsiniz. Deməli bu birinci növdür. Yəni ibadətin əvvəlindən niyyət riya olsa, ibadət nədir? Batildir. Bunu qoyduq kənara. İkinci İbadət əsnasında gəlib riya. İbadət əsnasında, yəni ibadətə xiləslə başlayıb riya yoxdur. İbadət əsnasında riya gəldi. Batil olur ya yox. Bu da iki hissəyə bölünür. 1. qəlbi bundan razıdır, yərazı deyil. Qəlbi razıdırsa ibadət batildir. Qəlbi razıdır və buna da davam edir. İbadət batildir. Yox, qalbi razı deyil. Daha doğrusu, qalbi razı deyilsə, o gələn Riyaddan ibadat əsnasında ibadat yerindədir. Yox, qalbi razıdırsa, o da iki hissəyə bölünür. Baxırsan ibadətə. Əgər o ibadat ki, onun əvvəli ilə axırı bir-birinə bağlıdsa, ibadat batildir. Namaz kimi. Namazın əvvəli ilə axırı bir-birinə bağlıdır. Yəni məsələn namazda 4-cü rükətdə dəstəmaz pozulsa, sən beləmidirsən? 1-ci, 2-ci, 3-cü ilk 3 rükət yerindədir. Gedim dəstəmaz alım 4-cü rükəti qaytarım. Yox. Hətta təşəhhüddə belə dəstəmazın pozulsa namaz batildir. Niyə? Çünki bu elə bir ibadətdir ki, ibadətin əvvəli ilə axırı bir-birinə bağlıdır. Amma elə ibadətlər var, əvvəli ilə axiri bir-birinə bağlı deyil. Məsələn, insan Quran oxuyur, Quran oxuyur. Və ya Ramazan orucu. Hə? Quran oxuyursan və ya Ramazan orucunda 30 gün oruç tutursan, ola bilsin ki, hansısa bir gün ibadət batil oldu riya səbəbi ilə. Digər günlər də batil olur? Olmur, çünki əvvəli ilə axiri bir-birinə bağlı deyil. Quran oxuyur Hər səhifənin, hətta hər ayənin ayrıca hökmü var. Ola bilsin ki, 10 səhifə Quran oxudum, düzdürmü? İlk oxuduğun 5 səhifə normal, qalan səhifələrdə ya sonuncu səhifədə riya gəldi, bu narazı qaldım. Bu ibadətin əvvəli ilə axırı bir-birinə bağlıdır yox. Hansı yerdəki riya gəlib və bu narazı qalmısan, o batildir. Hasında riya olmayıbsa o nədir? Səhihdir. Aydın oldu? Deməli, müxtəsər olaraq desək, riya ibadətin əvvəlindən gəlirsə, ibadət batildir. İbadət əsnasında gəlirsə, 2 hissəyə bölünür. Əgər qalb bundan razı deyilsə, ibadət yerindədir. Razıdırsa, baxırsan, ibadətə O ibadət ki, namaz kimi, əvvəli ilə axiri bir-birinə bağlıdırsa namaz batildir. Yəni namaz necə batildir? Tezdən qılmalıdır. Bəli, tezdən qılmalıdır. İnsan bunu necə ayırt eləsin? Çox rahat, necə ki paltarını soyunub geyinir, özü bilir bunu. Bu vəsvəsə deyil. Aydındır. Bəzən sual verilir ki, məsələn, qəlbimə nəsə gəlir. Bilmirəm bu vəsvəsədir yoxsa məhəqqiqi riya? Bu vəsvəsədir. Və bu Allahın rəhmətindəndir. Mümkün deyil ki, sənə gəlsin və sən ayrırd edə bilməyəsən ki, bu vəsfəsə riya-ya. Niyə? Çünki belə olsa onda elə çıxır ki, Allah Azzavəcəllə səni gücün çatmayan bir şeyə mükəlləf edib, yükləyib səni onunla. Yox. Vəsfəsə ilə riya necə bilinir? Həqiqi riya ilə vəsfəsə. Əgər qəlbə vəsfəsə gəlirsə, qəlb ondan narahatdsa, deməli bu o deyil. Aydındır? O deyil. Bu vəsfəsədir sadəcə olaraq. Əlaçı nədir? Fikir vermirsən. Amma bir də o gəlir sənə və sən ondan razısan. Bari budur. Sən göstərirsən. İbadəti bəzədirsən. Quran oxuyurdun, eşitdin ki, kimsə deyir, nə gözəl oxuyur. Bir az da avaz verirsən. Bu riyadır, riyanın özüdür. Və insan bunu bilir, fərqindədir, özü edir bunu. Qəlbi də bundan razıdır. Hoşunu da olur bununla. Aydın oldu necə? Bax, bu ikinci növ niyyət ki var, ihlas deyirik. Onun əksi də nə idi? riya. qaydaya gələn, girən növ budur. Yəni ihlassız ibadət qəbul olunmur. Gəl yəni, ibadət ihlaslı edilsin. Bir də burada üçüncü bir şey var. Onda fayda üçün deyirəm. Qayda ilə birbaşa əlaqəsi olmasa da, o da üçüncü bir şey nədir? eh ihsan. Namazda ki deyirik, ihsan və ya məsələn oruca nisbətdə buna ihsan da deyilir və ya e, Allahdan o əcri, savabı ummaq qəsdidir. Necə ki Ramazan orucu barədə gəlir. Mən sal Ramazan iman, imanən və ihtisab, ihtisab. Bu o niyyət ki var ha, və ya ikhlas. Ondan əlavə bir şeydir. Bəzən bunu niyyətlə qarışdırırlar, ikhlasla o deyil. O əlavə bir şeydir. Məsələn Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Mən mən samə Ramadanə imanan və ihtisabə gufrə lehu ma taqaddəm min zənbi. Kim Ramadan orucunu imanla və ihtisabla, ihtisab nədir? Yəni, savabını, əcrini Allahdan ummaq qəssi ilə tutarsa, onun keçmiş günahları bağışlanar. Burda o ihtisab bu deyil. Bu niyyətdən əlavə bir şeydir. Onsuz da niyyət olmadan, onsuz da ibadət qəbul deyil. Yəni niyyət olmasa Birinci növ, onsuz da ibadət ibadət deyil. İxtisas da olmasa onsuz da ibadət qəbul deyil. Bu hədisdə ibadətin qəbulundan getmir. Əlavə bir əcər var. İbadət yerindədir. İnsan məsələn oruç tutur, Allah üçün ibadət edir. İbadət yerindədir. Amma burada, burada əlavə bir şey var. İhtisab. O ibadətin şirinliyini dadaraq o ibadəti etmək. Elə bil ki sən ibadəti adət adətdən çıxarırsan. Məs bunun üçün ayrıca savab gəlir, əcər gəlir. Bunsuz da ibadət qəbuldur. Aydındır? Amma bununla olan ibadət üçün ayrıca əcər gəlir. Bu niyyətdən ayrı bir şeydir. Bəzən o ola bilər ki, insan bu hədisi oxusun, elə bilər ki, burada söhbət niyyətdən gedir. Yox. Niyyət olmasa ümumiyyətlə ibadət ibadət deyil. İxlas olmasa onunsuz da Allah azza və kəli bu ibadəti qəbul etməz. Aydındır? Bu namazda da belədir. Namazda nədir? Bildiyimiz ehsan. Ta'budallaha ka'annaka taraf fa illam takun tara fa innahu yaraq. Nizik hadisdə gəlir, ehsanın iki mərtəbəsi. Allahu Azzavəjəlləy elə ibadət edirsən ki, Allahı görünmüş kimi. Hə? Bunu bazarmasan, bir də ondan sonrakı mərhələ Allah səni görürmüşdəsən Allahı ibadət etmək. Bir var insan Allahı görünmüş kimi ibadət edir. Bir də var Allah səni görürmüş kimi ibadət edirsən. Bu əhsandır. Bunun niyyətlə əlaqəsi var? Yoxdur. Bu niyyətdən, ixtlasdan əlavə bir şeydir. Bu əlavə bir şeydir. Aydın oldu? Bunu fayda üçün qeyd elədim. Və ikinci şərtdə hansıdır? Mütəbəə. Yəni Peyğəmbər sallallahu əleyhi və səllamin sünnətinə tabe olmaq. Və bunun da dəlili Qurandan Uca Allahın bu ayəsidir. Muhammed surəsi 33-cü ayə. Uca Allah buyurur ki, ayəyə fikir verin. Bayaq qeyd etdiyimiz ayədə ya yuhallazina amanu la tubdilu sadakatukum bil man wal aza. Minnat qoymaqla, əziyyət verməklə sədaqələrinizi quçətməyin. Deməli, o ibadətdə ixtilas olmasa, ibadətə riya qarışsa, əməl puç olur olmur? Olur. Bir də ikinci şərt nə idi? Aməlin sünnətə muvafiq olması. Bu o deməkdir ki, ixtilas tə kifayət eləmir. Ola bilsin insan əməlində müxlisdir, əməli Allah üçün edir. Bu kifayət eləmir. Gərək əməl peyğəmbər sallallahu əleyhi və səlləm sünnətinə muvafiq olsun, şəriətinə. Uca Allah buyurur ki: "Ey e, iman gətirənlər! Allah'a və Rəsuluna itaət edin, əməlləriniz də dəyişməsin." Ey iman edənlər, Allah'a və Rəsuluna tabe olun, əməllərinizi puçət yeməyin. Allaha onun resuluna tabe olunmadan şəriətinə, sünnətinə xilaf ibadət, bu əməl nədir? Puçdur. Ona görə ibadətdə əməldə ixtlas da kifayət eləmir. Tabiinlərdən biri Said ibn Musayyib ya da Said ibnü Cübeyr, rahimehullah, onlardan biri görür bir gün biri məsciddə hər gün süp namazını qılandan sonra iki rükət namaz qılar. Süb namazından sonra namaz qılmaq ola? Sübün sünnətini yox. Ümumiyyətlə özü üçün. Cemaat dağılışandan sonra çəkilir bir küncə 2 rükət namaz qılır. Və bu təbiinlərin imamı çəkir onu və onu ona nəsihət eləyir. Onu bu əməldən çəkindirir ki, belə etmə. Bu peyğəmbər sallallahu alayhi və sallamın sünnətinə muvafiq deyil bu əməlin. O da qeydir Saidə deyir ki, ya Said Sən inanırsan ki və ya deyirsən ki, iddia edirsən ki, Allah azza və cəllə bu qıldığım 2 rükətə görə mənə əzab verəcək? Sait də deyir, o 2 rükətə görə yox. Məhəmməd sallallahu əleyhi və səllamin sünnətinə mukhalif olduğu və görə bəli. Bə o deməyir ki, o hələm anlamayıb ibadət necə olmalıdır. Ona görə fikri hara yönəldir? Yəni mən artıq işlik halda namaz qılıram da. Ona görə Allah səvhəccəllə mənə cəzamı verəcək, əzab mı verəcək? Said Rəhiməllah deyir ki, ona görə yox, lakin Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə mukhalif olduqda görə bəli. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Men amila amalan leysa alayhi amrun fa huwa rad". Kim bir əməl edər, hansı ki, onu biz əmr etməmişik. Bizim əmrimizə, şəriətimizə, yolumuza muvafiq deyil, o əməl radd olunur. Və bunun iki mənası var. Radd olunur, yəni qeyri-məqbuldur, yəni Allahə yüksəlmir. Və ikinci mənası, yəni öz sahibinə qaytarılır. Yəni eyni mənada təqdimdir. Və bu ihlas ilə mütabaə, peyğəmbərin sünnətinə tabe olmaq eyni ilə quşun iki qanadı kimidir. Bir əmələ nisbətdə. Əgər qul əməlin Allahə yüksəlməsini istəyirsə, o quşda iki qanad misalı mütləq ihlas və sünnətə tabicilik olmalıdır. Yəni insan bir əməl edirsə, ibadət edirsə, o ibadət 6 şeydə həm əməlin səbəbi, əməlin cinsi, keyfiyyəti, miqdarı, məkanı, bir də zamanında Peyğəmbər sallallahu alayhi və səlləmün sünnətinə muvafiq olmalıdır. Bunun birində mukhalif olsa əməl batildir. Məsələn səbəbində misal səbəbində misal üçün kimsə Rəcəb ayının 27-ci gecəsini ibadətlə keçirsə, səhərəcə ibadət etsə, Rəzəb ayının 27-ci gecəsi. Baxın, gecəni ibadətlə keçirmək bu şərqiyyətdə var bunun əsli. Bu dindəndir. Dindəndir. İndi kimsə Məsələn məhrəm ayının ikisini üçünü və hansısa bir gecəni həftənin hansısa bir gününü gecə durub ibadətlə keçirsə və sən bunu bildin. Soruşursan. Nə üçün axşam gecəni ibadətlə keçirdin? Sən nəyi soruşdun? Səbəbini. Yəni gecəni ibadətlə keçirməsinin səbəbini soruşdun. Həmin zaman belə. Səbəbini soruşdun ki, nə üçün bu gecəni ibadətlə keçirdin. O da sənə belə cavab verir. Deyil, çünki Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "Ən xeyirli ibadat gecənin, yəni fərz namazlarından sonra, gecənin son üçdə biri nafilə ibadatlar içərisində ən xeyirli ibadat budur. Gecənin son üstdə birində edilən ibadat." Buna görə mən də bu axşam gecənə ibadatla keçirdim. Belə desə, o əməlin səbəbində sünnətə muvafiq oldu, olmadı? Oldu. Problem var burada, yoxdur. Amma indi məsələn Rəcəb ayının 27-ci gecəsini ibadətlə keçirir. Zahiran baxırsan ki, əməlin əslində şəriəti mukhalif deyil. Çünki əslis şəriətdə var gecə ibadəti. Amma səbəbində mukhalif olub. Sən səbəbini soruşursan ki, dünən axşam Rəcəbin 27-ci gecəsində gecəni ibadətlə keçirdin ha. Nə üçün fikir verdin? Səbəbini soruşdum. O da deyir ki, çünki Rəzabanın 27-ci gecəsi idi, o gecəni ibadətlə keçirmək lazımdır və s. Əməlin əslində şəriətə muvafiq olsa da, səbəbində sünnətə müxalif oldu ya yox? Müxalif oldu. O gecə ibadəti hamısı batildi. Nəyə ki batildi? Günahdır. Günah daşır. İnsan ibadət edir, günah daşıyır. O bayaq ki Said Rəhməhullahın sözünə fikir verin, deyir o qıldığın 2 rükətə görə yox, sünnətə müxalif olduqba görə. Bidət əhl-i haləm anlamayıb. Bidət məfhumu nədir? Deyir ibadətdən bidət olur. Elə bidət elə burada olur da. Bidət bunda olmasa nə də olacaq? Bir də var. Sən ə həm sənin cinsində də gərək sünnətə muvafiq olsun sənin əməlin, ibadətin. Əməlin cinsi Məsəl üçün qurban ibadəti. Qurban ibadəti. Mali ibadətlərdəndir. Buca Allah buyurur ki: "Fasallil li rabbika wanhar. Rəbbin üçün namaz kıl, qurban kəs." Bu ibadətin əsli var dində? Var. İndi qurban bayramı gəlir. Biri toyuq kəssə, xoruz kəssə, Ördək kəssə, at kəssə. Bu əməlin cinsində əməlin əsli şəriətdəndir. Cinsində sünnətə muvafiq oldu olmadı? Olmadı. Əməli qəbuldu ya yox? İbadət olaraq, qurban ibadəti olaraq qəbuldu batildir. Batildir niyə görə? Əməlin əslində şəriətə muvafiq olsa da, bir şeydə əməlin cinsində sünnətə müxalif olduğuna görə. Üçüncüsü nə idi? Kəmiyyətində və dördüncü keyfiyyətində. Buna da çox misallar vermək olar. Məsələn, adi namazdan misal gətirir. Məsələn, kəmiyyət kimsə Kəbəni 7 dəfə yox 8 dəfə tavaf etsə, bilə-bilə. Artıqdır. -bilə. Hə? Və ya məsələn, bir rükətdə 2 səcdə yox, gəl 3 səcdə edim. Deməli, sən sünnətə Allah rəsulullah sallallahu əleyhi və səlləm in şəriətinə O əməlin əslində müvafiq olmusan. Bəli. Amma nəyində müxalif oldun? Kəmiyyətində, bir də var keyfiyyəti, necəliyi. Məsələn, biri kəsin səcdədən rükudan qabaq səcdə etsə, Allah Resulü aleyhis salamın sünnətinə o əməlin keyfiyyətində müxalif oldu, olmadı? Əməl batildir. Həmçinin Cərə o əməl sünnətə muvafiq olsun, əməlin zamanında və məkanında. Məsələn, etiqaf ibadəti ibadətlərdən birisidir. Və yeri haradır bu ibadətin yeri, məkanı? Məscidlər. Məscidlər. O məsciddə yox, etiqafı evdə eləsə, baxın, əməlin əslində şəriətə muvafiq olub, muvafiq olub. Nəyində müxalif olub Allah Resulü sallallahu əleyhi və səllamu sünnətlər? İbadətin məkanında. O etiqaf, batində yox. Batində. Həmçinin də zamanı da belədir. Ona görə fikirləş, şəriətdə bütün ibadətlərin zamanı var. Həccin zamanı var, Ramazanın zamanı var. Hə? Namazların zamanı var. Qurban ibadətinin zamanı var, fitrənin zamanı var. Kimsə məsələn qurbanı Zil-Hiccə ayının onu yox. Zil-Hiccə ayının biri kəssə. Və bəhimətul anam cinsindən. Qoyun, dəvə, inək kəssə. Əməlin əslində sünnətə muvafiqdir, amma zamanda muvafiq deyil, əməli batildir. İmkanı varsa o gərək, nə edəsən? Zil-Hiccənin onu kəssin. Çünki əməl batildir. Yəni adi bir ət. Adi bir heyvan Ona görə hər bir əməlkarı bu şeylərdə sünnətə muvafiq olsun. Hətta əməl az olsa da. Ona görə sələflər deyirdilər ki, ə, sünnədə iqtisad bidəətdə ictihaddan xeyirlidir və din bunun üzərindədir. Bu nə demək idi? Yəni bir insan çox əməl edir, əməli sünnəyə muvafiq deyilsə Bu daha yaxşıdır. Yoxsa əməlin sünnəyə muvafiq olsun, amma az olsun. Əsas budur. Bu daha yaxşıdır. Bu daha yaxşıdır və şəriətin də tələbidir. Ona görə bir gün biri Abdullah ibn Ömər radiyallahu anhumanın yanında aşkırır. Aşkıran adam sünnəyə uyğun nə deməlidir? Elhamdülillah. Bu da digər, amma bir də, də şey əlavə edir. Vəssalatu ala Rasulillah. Elhamdülillah vəssalatu ala Rasulillah. Yəni bu nəyidir ki? Peyğəmbərə salavat dedi də. De. Uca Allah buyurur ki: "Ya yühəlləsi, e, innalllaha və mələikətəhu yusalluna alannabiyyi, eyəlləzinin əmənə, səllu alayhi və səllim təslimə." Allah mələiklər peyğəmbərə dua edir. Ey möminlər, siz də kamil şəkildə peyğəmbərə dua edin. Bu da asqırdı, dedi: "Əlhamdülillah." Əlavə bir də peyğəmbərə dua elədi. Pis bir şey eləmədi ki. Amma, amma o salavatın yeri də məsqrandan sonra bunu deyəsən. <laughs> Yox. Sən yerində şəriətə muvafiq olmamısan. Ona görə İbn Ömər radiyallahu anhu görün sahabelər şəriəti necə başa düşmüşdülər, peyğəmbər sallallahu alayhi və sallamdan necə öyrənmişdilər? Həmen etiraz edir. Salavatı etiraz eləmir. Lakin o salavatın o yerinə etiraz edir və deyir ki, hər bir halda elhamdülillah. İnsan askərəndən sonra peyğəmbərə dua etməlidir, Allah'a hamd etməlidir. Aydın oldu? Və qayda da budur ki, يعني لا تقبل العبادة إلا بالإخلاص والمتابعة يعني الله سبحانه وتعالى يالنس إخلاص لا في صلى الله عليه وسلم السنة مضافيك أمل لك أبو الله بلير وصلى الله على محمد وعلى آله وصحبه وسلم